Brüsseldə keçirilən növbəti üç tərəfli danışıqları bir sıra cəhətdən Azərbaycan üçün əhəmiyyətli saymaq olar. Təhlilçilər bu formatda görüşü Azərbaycan diplomatiyasının uğuru kimi də dəyərləndirirlər. Azərbaycanın dediyi oldu. Brüssel formatı nəhayət ki, bərpa olundu. Sonuncu kərə bu formatda görüş 2022-ci ilin avqustunda Brüsseldə keçirilmişdi və sonradan Fransanın yanlış ucbatından problem yaranmışdı. Belə ki, Praqada keçirilən görüşdən sonra Fransa Ermənistanın da istəyi ilə özünü danışıqlar prosesinə qoşmaq istəyirdi. Hətta bunu İrəvanın dili ilə əsas şərt kimi də irəli sürürdü. Amma Azərbaycan bu şərti rədd etdi və ötən il dekabrın 7-sində Brüsseldə keçirilməsi gözlənilən növbəti Əliyev-Paşinyan görüşü bu ambisiya ucbatından baş tutmadı. Ötən gün Brüsseldə üçtərəfli qaydada baş tutan bu formatda görüşsə Azərbaycanı tam qani edir və onun maraqlarına uyğundur. Görüşün özü, yəni köhnə formatda keçirilməsi Şarl Mişel, Azərbaycan və Ermənistanın rəhbərləri bu artıq müəyyən dərəcədə uğurdu. Ona görə ki, 9 aydır ki, bu format işləmirdi və səbəbi də biz bilirik. Həm Ermənistan tərəfindən və həm Fransa tərəfindən bu prosesə müdaxiləsi, formatın dəyişdirilməsi, yəni cəhdlər bunu dəyişdirmək. Artıq biz nail olduq ki, köhnə formatda görüş keçirilir. Siyasi təhlilçilər görüşün önəmli məqamı kimi danışıqlar zamanı erməni tərəfinin 1975-ci ilin xəritələrinin qeyd edilməsində israrlı olmalarını, amma bunun qəbul edilməməsini vurğuluyurlar. Onların sözlərinə görə Ermənistan Azərbaycanın ən azı 86,600 kvadrat kilometr ərazisini tanımaqla Qarabağın Azərbaycan ərazisi olduğunu rəsmən və qəbul etmiş oldu. Burada bizim üçün ən vacib məsələ Azərbaycanın ərazi bütövlüyü tanınması və təkcə tanınması yox, məhz Qarabağ üzərində suverenliyimizi təsdiq olunmasıdır. 14 may görüşünün yekunları Şarl Mişelin 4 saatlik danışıqlardan sonra mətbuata verdiyi bəyanatlar onu deməyə əsas verir ki, orada da ciddi mövqe və imkanlar var. Ən vacibi isə Azərbaycanın Brüssel görüşündə uğurlu nəticələr əldə edildiyindən xəbər verir ki, bu isə ölkənin maraqlarına tam uyğundur. Bətorə Nəbiyeva, Pərviz İbişov, Space.